Xəbər verdiyimiz kimi, tanınmış meyxanası Ələkbər Yasamallının 20 yaşlı bacısı oğlu Şamxal intihar edib. Şamxal intihardan əvvəlki gün dayısı ilə gecə saatlarına kimi söhbət edib. Söhbət zamanı o, Ələkbərə heç bir şey deməyib. Şamxal daha sonra hamının evdən getdiyinə əmin olduqdan sonra özünü asaraq intihar edib. Mərhumun hansı səbəbdən intihara əl atması bəlli deyil. Hazırda hadisə ilə bağlı istintaq gedir. Gəncin ailəsi baş vermiş hadisədən dərin sarsıntı keçirib. Ələkbər Yasamalının bir çox sənət yoldaşı və meyxanacılar söz ustadının evinə gələrək ona başsağlığı veriblər.